Xırdalan şəhərində 3 nömrəli məktəbin tam yaxınlığında 61 kvadrat metrdən ibarət 3 otağa düzəlmə, orta blok, orta mərtəbə əla mənzil təqdim edirəm sizlərə, dəyərli izləyicilər. Təqdimata başladıq mənzilimizin qonaq otağını. Baxın, belə bir səliqəli qonaq otağı var. Bina tam yaşayışlıdır. Mənzilin istilik sistemi kombi sistemdir. Kombi sistem çəkilib hazır vəziyyətdə. Gəlin keçək mənzilin əsas giriş qapısına. Baxın, burada yerləşir mənzilimizin əsas giriş qapı hissəsi. Giriş qapıdan daxil olarkən bizi qarşılayır belə bir dəhliz. İrəlilədikdə sağda kiçik bir desk otaq yaradılıb. Gördüyümüz kimi belə bir şəkildə. Daha sonra irəlilədikdə solda sanitar qovşaqdır. Aksesuarlar qoyulub. Xırdalan şəhərində Bakı-Sumqayıt yolu üzərində Olimp yaşayış kompleksində yerləşir mənzilimiz. 61 kvadrat metrdən ibarətdir, 3 otağa düzəlmədir. Bu da bizim yataq otağımızdır. Belə bir səliqəli yataq otağı gördüyümüz şəkildə. Bina 13 mərtəbədən ibarətdir, dəyərli izləyicilər. Mənzil yerləşir 5-ci mərtəbədə. Binada 2 ədəd sürətli lift işlək vəziyyətdədir. Geniş həyəti var binanın, yəni rahatlıqla avtomobil park etməyə mümkündür. Xırdalan şəhərində 3 nömrəli məktəbin tam yanında yerləşir. Və sonda sizə təqdim edəcəm mənzilimizin mətbəx hissəsini. Keçirik mənzilimizin mətbəxinə. Baxaq mətbəximizə. Dəyərli izləyicilər, sizin də satışda əmlaklarınız, mülkləriniz varsa, buyurub bizə müraciət edə bilərsiniz. Biz sizə onların qısa zaman ərzində satışında köməkliyi göstərəcəyik. Burada mətbəximizdir və mətbəx mebeli ilə təchiz olunub. Baxın, bu şəkildə. Bir daha baxırıq binamızın həyət hissəsinə. 61 kvadrat metrdən ibarət 3 otağa düzəlmə mənzil təqdim etdim sizlərə. Əla bir qiymətə satışa çıxarılıb. Ətraflı məlumat almaq üçün 050 521 41 88 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olursunuz, bizi Instagram və TikTok'dan izləyirsiniz. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.